Məsələ budur ki, mübariz bəylə bağlı irəli sürülən ittihamlar nəinki Türkiyədə, Azərbaycanın özündə də bir mənalı qarşılanmadı və haqlı olaraq da bir mənalı qarşılanmadı ki, əgər bu ittihamlarla bağlı bugünkü Türkiyə hökumətində kiməsə o ittihamı irəli sürsən, kimisə əlini tutacaq. Elə deyilmi? Yəni, Evet. həmin dönəmdə tutaq ki, Fətullah Gülənlə bağlı hər kəsin münasibəti olur və dövlət ölkənin başçısından ta üzü aşağı. Məsələ budur ki, niyə məhz Mübariz bəyi ilə bağlı bu addım atdı Türkiyə hökuməti? Türkiyə hökumətinə də ciddi mənfi dividentlər gətirə bilər bu. Elə deyilmi? Məsələn, iş adamlarını Türkiyə cəzb etmək istəyir, iqtisadiyyatını dirçəltmək istəyir. Hansı iş adamı belə bir durumda Türkiyə gələ bilər? Gelmeler de indi. Şimdi Şübhəsiz artık gelmiyor. gəlməyəcəklər. Biz buna görə gəlir. Türkiyə deyə özümüz üçün qardaş ölkə bilirik. Ona görə uman yerdən yüksəllər deyə belə bir Evet. məsələ var. Bir de belə bir fakt var ki, Türkiyə hakimiyyətinə bu mesajlar Azərbaycandan, ya Sokardan, ya Lukoildan, Rusiyadan gedib, bununla bağlı yenə də həmin o ehtimallar öz qüvvəsində qalır mı sizcə? Onlar ehtimallar deyil, onlar həqiqətdir. Mübariz bəyin orada həbsdə yatmasının səhvkarlarla birlikdə Sokardı, Sokarın prezidenti Rüna Qabdullayevdir. Dəfələrlə Mübariz mətbuatda öz çıxışlarında məmurları, iş adamların xalqın qayğısına qalmağa səs deyirdi, xalqa yardım göstərməyə səs deyirdi, yəni, təmiz işləməyə səs deyirdi və bu da burada bir çox adamların xoşuna gəlmədi. Və xoşuna gəlmədi və bunun da nəticəsində onlar indi ölkə rəhbərlərinə nə çatdırdılar, nə dedilərsə, kim deyirsə ki, tutaq ki, bundan Azərbaycan hakimiyyətinin xəbəri yoxdur, bu yəni, inandırıcı deyil. Bu mümkündür. Azərbaycan sizdən belə Türkiyə kimi 83 milyonluq ölkə deyil ki, deyəsən ki, bunların hansı hadisə olub xəbərləri olmayıb. Azərbaycan hakimiyyətində bu işdən xəbəri var, Türkiyə hakimiyyətində xəbəri var və görünür, onlar hesab elədilər ki, bəli, Mübariz bəyin bu əməllərində hansısa bir tərkib var, amma bayaqsa sadaladınız ki, nəyə görə biz onu sevirik və bir də ən başlısı, biz onu bir insan kimi, haqqı Şübhəsiz. tapdalanmış bir insan kimi biz onu Əlbəttə, yuvarlandırırıq. əlbəttə. Və hətta bizə bəzən bizim o müdafiə komitəsinə deyirlər, yəqin siz Mübariz bəyin milyonlarına görə onu müdafiə edirsiniz. Biz də deyirik ki, valla şəxsən mən heç Mübariz bəyi yüzdən görməmişəm də, yəni elə bir tanışlığım da yoxdur. Nə də ki, onun nəyi varsa özünə qismət, biz elə pula görə kimisə müdafiə edən deyil. Sadəcə bizə ağır gəlirdi ki, məsələn, onu deyək ki, Rusiyada tutsaydılar, bəlkə də bu qədər bizə təsir eləməzdi. Çok doğru. Amma Türkiyə kimi bir ölkədə və plus ümumiyyətlə Azərbaycan-Türkiyə münasibətləri arasında tarix dövründə müəyyən bir qüsurlar olub, müəyyən bir anlaşılmazlıqlar olub, Türkiyə tərəfindən müəyyən bir səhvlər olub və onlar da istər-istəməz bizim yaddaşımızda qalıb, tarixdə qalıb və biz də istəməzdik ki, belə bir hal təkrarlansın.